Gəldik, yəni, hökumətin üzvləri hansıqı məsələyə aiddir, bu məsələni həll edə bilmədə. E, riski görmək istəmirlər, öz üzərinə məsuliyyət götürmək istəmirlər. Amma bu hökumət ondan ötdü. Bütün məsələləri biz cənab prezidentə müraciət edə bilmərik ki, onun bu da ya, xarici siyasətdə o qədər problem var ikən, bütün dünyada, dünya düzəni dəyişir, bunu necə ala adar? O elə e, məsələ açıqın deyim ki, çox uğurla bu siyasəti aparır və Bəli, dünənki görüşdə bir daha onu təsdiq elədi Brüsseldə olan görüş.